Hörmətli izləyicilər, qeyd etdiyimiz kimi yuxarı siniflər və universitetlərdə ənənəvi tədris qismən bərp olunur. Məktəbə qədər təhsil müəssisələrdə fəaliyyət göstərəcək. İndi biz Təhsil Nazirliyinin bununla bağlı keçirilən brifinginə bağlanırıq. Şagirdləri də əyani tədrisə cəlb olunacaqlar. Bu iki formada həyata keçəcək. Əgər məktəbin layihə tutumu və şagird sıxlığı fiziki məsafəni gözləməyə imkan verirsə, şagirdlər 5-9-cu sinif şagirdləri həftədə 5 dəfə əyani formada dərslərə başlayacaqlar, necə ki əvvəllər bu proses gedirdi. Əgər həmin məktəblərdə layihə tutumu və şagird sıxlığı fiziki məsafəni gözləməyə imkan vermirsə, bu siniflər 2,5 qrupa bölünəcək və şagirdlər həftədə 3 dəfə məktəbə gələcəklər. Biz dərs planlarını, dərs cədvəllərinin nümunəsini hazırlayıb yerlərə göndərmişik və orada 5-ci, 9-cu sinif şagirdlərinin ortalama 32-35 saat dərsləri olur həftə ərzində və əgər onlar həftədə 3 dəfə dərsə gələcəklərsə, hər yarım qrup 15 saat əyani dərslə təmin olunacaqdır. Digər saatlar isə virtual dərslərə keçəcəkdir. Həmçinin 8 fevral tarixindən Təhsil Nazirliyinin tabeliyində olan, müstəqil binası olan Uşaq Gənclər İnkişaf Mərkəzlərində də məşğələlər bərpa olunacaq həftədə 2 dəfə əyani formada və burada da əgər binanın maddi texniki imkanı uşaqlar arasında fiziki məsafəni qorumağa imkan verirsə, bu məşğələlər həyata keçirəcəkdir. 15 fevral tarixindən etibarən Bakı, Sumqayıt şəhərlərində və Abşeron rayonunun ümum təhsil məktəblərində 5-9-cu sinif şagirdləri əyani tədrisə cəlb olunacaqlar. Onlar həftədə 2 dəfə gələcəklər dərslərə. Bir daha xatırladırıq ki, Bakı, Sumqayıt, Abşeronda məktəbə hazırlıq mərhələsindəki şagirdlər həftədə 2 dəfə, İbtidai təhsil səviyyəsində 1-4-cü sinifdə oxuyanlar həftədə 3 dəfə dərsə gedirdilər. Bu rejimdə onlar davam edəcəklər. 5-9-cu sinif şagirdləri həftədə 2 dəfə əyani dərslərə gələcək. Yerdə qalan dərslərini isə virtual rejimdə davam etdirəcəklər. 10-11-ci sinif şagirdləri hələ ki bütün dərslərini onlayn rejimdə də davam etdirəcəklər. Bir də yaxşı xəbər odur ki, 15 fevral tarixindən məktəbə qədər təhsil müəssisələri, yəni uşaq bağçaları fəaliyyətini bərpa edir. Ali və orta ixtisas təhsili, peşə təhsili müəssisələrində də mərhələli şəkildə əyani tədrisə qayıdırıq. Burada vəziyyət belə olacaq ki, tibb, yaradıcılıq, mühəndislik və s. bu kimi ixtisaslar üzrə təhsil alan tələbələr laborator məşğələlər tələb olunan fənlər üzrə əvvəlcədən hazırlanmış cədvəllərlə əyani şəkildə işə başlayacaqlar. Onların mühazirələri, digər seminar və praktik məşğələləri isə əvvəldə olduğu kimi onlayn rejimdə hələlik davam edəcəkdir. Səfəx xanım, Elvi Gülovanoğlu, Bakı TV-dən. Müəllimlərin vaksinasiya ilə bağlı hər hansı bir müraciət daxil olub-olmayıb, müraciət edirsiniz mi, yoxsa vaksinasiya prosesi plandadır. Müvafiq qurumlar bunu öz planlarına uyğun həyata keçirəcəklər və məlumdur ki, müəllimlər də risk qrupunda olan insanlar kimi ilk növbədə keçəcəklər vaksinasiya.